Tamam, her vaktimiz hayırlı olsun. Bu videoda sertifika çek ya bu sınavımızın, imtihanımızın suallarını izah edeceğim. Birinci suala bakalım. Güneş şüalarının il ərzində günorta vaxtı minimum düşmə bıçağının 66,5 derece olduğu paraleller için doğru fikri müəyyən edin. Biz de qayda olarak əzbərləmişik ki, güneş şüalarının il ərzində minimum düşmə bıçağı 66,5 derece olan enlik məhz ekvatordur. Ekvatora olan fikirlər soruşur. Uzunluğu Bakı şəhərinin yerləşdiği paralellər nispətən daha çoxdur. Bəli, doğrudur, amma burayı yanlış verdiyinə görə götürməyəcəyik. Gecə və gündüzün adi növbələşməsi pozulur deyir. Bu da yanlışdır, əslində pozulmur. Bakı şəhəri ilə arasındakı məsafə bir bölünsün 220 milyon miqyaslı xəritədə 22,2 santimetrdir. Bu doğrudur. Yəni miqyası buranda görəcəksiniz 4440 kilometr edir. Coğrafi qütüblər bərabər məsafədə yerləşir. Bu doğrudur, amma yanlış verib qarşısına. Şaquli cisimlərin kölgəsi ildə bir dəfə günorta vaxtı müşahidə edilmir deyir. Yanlışdır. İldə iki dəfə müşahidə edilmir. Yanlışa yanlış verdiyi üçün götürürəm. İldə iki dəfə şaquli cisimlərin kölgəsi də özünə bərabər olur. Bu da yanlışdır. Çünki günəş şüalarının düşmə bıçağı 45 olmur burada. Günorta vaxtı. 66,5-dən kiçik olmur. Bu da yanlışdır. Ona görə düzgün cavabım 2, 5 və 6 olacaq. Növbəti suala baxırıq. 22 iyun tarixində A məntəqəsində şaquli cisimlərin kölgəsini müxtəlif saatlarda verilmişdir. A məntəqəsinin yerləşdiyi coğrafi enliyi müəyyən edin. Təbii ki, görürük ki, il boyu günorta vaxtı günəş özündən cənubda görür. Yəni üfüqün cənub istiqamətində görür. Kölgə isə günorta vaxtı şimala düşür. Deməli bu şimal mülayim şəlalə qurşağında yerləşir. A ola bilməz çünki A məntəqəsində günəş həm şimalda, həm də cənubda görünə bilər. Biz ancaq bunu 40 şimal enliyi götürə bilərik variantlara əsasən. Belə bir suala baxaq. A məntəqəsi B məntəqəsi. A məntəqəsi, bura bir A məntəqəsidir. B məntəqəsinin 270 dərəcəlik azimutda yerləşir. Burada bir B məntəqəsi deyək. Aralarındakı məsafə 2135 kilometrdir. B məntəqəsi isə Bakıdan 90 dərəcəlik azimutda yerləşir. Deməli Bakı da burada yerləşir. Hardasa Bakı. Və B məntəqəsi ilə Bakı arasındakı məsafə 1 bölünsün 3 miqyaslı xəritədə 42,4 santimetrdir. Görək B ilə Bakı arasındakı məsafə nə qədərdir? Miqyası vururam xəritədəki məsafəyə. Girirəm, deməli hara. 3'ü vururam 42,7'ye. Deməli 40. Yox, 34. Miqyası vururam 42,7'ye. 5 tane 0 sildim, 30. 42,7'ye vururam 30'a. Elə 1281. Deməli buradan burada 1281 kilometrdir. Sonra deyir ki, Bakı ilə A məntəqəsi arasındakı məsafəni hesablayın. Bakı ilə bura A məntəqəsi. Bak, burada X'dir. Bunların cəmi 2135'dir. İndi bizdən A ilə Bakı arasındakı məsafəni soruşur. 2135'dən çıxaram 1281 kilometr. 854 kilometr olur A bəndi. Növbəti bir suala baxaq. Bakı şəhəri ilə Yox, A şəhəri ilə B şəhəri arasındakı məsafə 1 bölünsün 300 miqyaslı xəritədə 42 santimetrdir. B ilə C arasındakı məsafə A ilə B arasındakı məsafədən 1,5 dəfə çoxdur. Yəni burada 42-dir A ilə B arasında. Burada isə A ilə B arasında belə deyək 42 santimetrdir. B ilə C arasında isə bundan 1,5 dəfə çoxdur. 42-ni vururam 1,5-ə. 63 santimetr edir. Deyir, B ilə C arasındakı məsafəni tapın. B ilə C arasında 63-dür. 63-ü kilometrə çevirməkdən ötürü 3-ə vururam. 189 kilometr edir. Yəni miqyasa vurdum. Sadəcə olaraq cavabını tapdım. Növbəti 5-ci suala baxırıq. Doğru olmayan ifadəni müəyyən edin deyir. Baxaq. Planda miqyasın kəmiyyəti xəritəyə nisbətən daha böyük olur. Kəmiyyət yanlışdır. Miqyasın kəmiyyəti böyüdükcə təsvir etdiyi ərazidə böyüyür, bəli mümkündür. Dövlət sərhədləri, boru kəmərləri, su kanalları xəritədə miqyassız şərti işarələrlə verilir. Xəttdə olmalıdır. Məhəllin planında qlobusda hesablama işləri xüsusi miqyas əsasında aparılır. Yanlışdır. Xüsusi miqyas yalnız xəritədə olur. Məhəllin planı və qlobus təhrizsiz təsvirlərdir. Bu ifadə doğrudur. Planda da generalizasiya aparılır. Bəli, bu da doğrudur. Generalizasiya bütün kartoqrafik təsvir vasitələrində aparılır. 2, 5 və 6 cavabını doğru götürəcək. Hə, doğru olmayanlar soruşur. 1, 3 və 4 cavabı
Doğrudur. Yəni Y bəndi. Növbəti bir suala baxırıq. 6-cı sual. Deməli. A məntəqəsi dəniz səviyyəsində yerləşdiyi nəzərə alaraq, yəni 0 metrdir. A və B arasındakı hündürlük fərqini müəyyən edin. Deməli, 1, 2, 3. Bura 1800 metrdir. 1, 2, 3. Kəsmə yüksəkliyi 600 metrdir. 0, 600. Bu da 600, 1200. Deməli, B nöqtəsinin hündürlüyü 1200 metrdir. Yəni B bəndi olacaq. Növbəti suala baxaq. Hər tisqimdə ilin müxtəlif vaxtlarında günorta vaxtı A məntəqəsinin günəş şüa A məntəqəsində günəş şüalarının düşmə bucağı verilmişdir. Buna əsasən məntəqənin yerləşdiyi enliyi üçün doğru fikri müəyyən edin. Baxıram ki, günəş şüaları maksimum düşmə bucağı 22-si 6-cı ay, yəni iyunun 22-sində olub, 78,5-dir. Deməli, bu şimal yarımkürəsindədir. Çünki günəş şüaları maksimum düşmə bucağı 22 iyunda yaşanır. Və baxıram ki, Bakı şəhərində 40-cı şimal enliyində günəş şüaları yaydın neçə dərəcə ilə düşür? 73,5 dərəcə ilə. Burada isə 78,5 dərəcə ilə düşür. Yəni 5 dərəcə daha çox düşür. Deməli, 5 dərəcə Bakıdan daha cənubda yerləşir. 35 şimal enliyidir. Bura deyirəm 78,5 dərəcə. İndi 35 şimal enliyinin doğru fikri müəyyən edin deyir. Qütb ucu görünmür, yanlışdır, görünür. Gecə və gündüz nabi növbələşməsi pozulur, yanlışdır, pozulmur. Mülayim şimal qoşanda pozulmaz. Bakı şəhərinin yerləşdiyi paraleldən qısadır, yanlışdır. Növbəti, baxaq. 22 iyun tarixində gündüzün uzunluğu Bakı nisbətən azdır. Bəli, 22 iyun tarixində ekvatordan qütbə doğru gündüzün uzunluğu artır. O cəhətdən bu Bakıdan cənubda olduğuna görə burada daha az olur. Günəş ildə 2 dəfə zenitdə olur. Xeyr, burada günəş zenitdə olmur. D variantı doğru cavabdır. 40 cənub enliyində yerləşən və səthi şimal istiqamətdə 5 dərəcə meyilli olan düzənliyə yay gündönümündə günəş şüalarının düşmə bucağını hesablayın. Burada da rahatdır müəllimlər. Birinci olaraq əzbər bilirik ki, Bakı şəhərinin yerləşdiyi, yəni 40-cı paralelə fərqi yoxdur. Cənub və şimal düşmə bucağı maksimum və minimum eynidir. Yay gün dönümündə deyirsə, deməli burada qışdır, 26,5 dərəcə ilə düşür. Günəş də 23,5 şimal enliyində zenitdədir, yay gün dönümündə. Səthi şimal istiqamətində 5 dərəcə meyilli olan düzənliyə günəş şüalarının düşmə bucağını hesablayın. 26,5 dərəcə normalda düşməlidir. İndi də 5 dərəcə günəşə daha yaxınlaşıb, şimala gedib. Günəşə tərəf yaxındırsa, deməli düşmə bucağı artmalıdır. 31,5 dərəcə edəcək. 26,5 ilə 5-i cəmlədik. Bakı şəhərində günəş şüalarının düşmə bucağı 60 dərəcə olduğu zaman hansı enlikdə qütb gündüzləri müşahidə edirlər? Belə məsələləri müəllim necə edirik? Müəllimlər, deməli, Bakı şəhəri 40 şimal enliyində yerləşir. Bakı şəhərində günəş şüaları 60 dərəcə bucaq altında düşürsə, görək günəş harda zenitdədir. Günəşin zenitdə olduğu enlik də 90 dərəcədir. Bunlar arasındakı fərq 30 dərəcədir. Burada da fərq 30 dərəcə olmalıdır. 40-dan 30 çıxanda 10 şimal enliyi. Deməli, günəşin zenitdə olduğu enlik 10 şimal enliyidir. Günəş əgər 10 şimal enliyi olarsa, bütün gündüzlər hansı enlikdə müşahidə edilir deyərsə, 90 çıxılsın 10. 80 şimal enliyində qütb gündüzləridir. 80 cənub enliyində isə qütb gecələridir. Günəş hansı enlikdə yarımkürədə zenitdədirsə, deməli o yarımkürədə də qütb gündüzləri başlayır. 10. Yerin xəyali oxunun orbit müstəvisində meyilli aşağıdakı kimi olsaydı, hansı hadisə baş verərdi? Deməli, 66,5 dərəcədir normalda. İndi isə o artıb 68,5 dərəcə olub. Deməli, tropiklər qısalıb, günəşin zenitdə olduğu ərazinin sahəsi artardı. Əksinə, yanlışdır, azalardı. Bakı şəhərində qış günü günəş şüalarının düşmə bucağı azalardı. Yanlışdır, tropik, yəni ekvatora daha yaxınlaşıb deyə. Deməli, bu, daha doğrusu tropiklər nə deyir? Hansı bu hadisə baş verərdi? Bakı şəhərində qış gündönümü günəş şüalarının düşmə bucağı azalardı. Xeyr, əksinə artardı. Yəni cənub tropik ekvatora daha yaxınlaşıb deyə artar. Qütb işıqlanma qurşağının sahəsi artardı. Yanlışdır, azalar. Mülayim artırsa digər ikisi azalır. Tropik işıqlanma qurşağının şimal və cənub sərhədləri arasındakı məsafə 4777,3 kilometr olardı. Bu doğru ifadədir. Bunun hesablama qaydası necədir? Birinci, 90-dan çıxaram. Yerin orbit müstəvisində meyilliyi tropik xəttini taparam. Tropik xətti də burada eləyir 21,5.
şimal enliyi və cənub enliyi. 21.5 şimal enliyi, plus 21.5 cənub enliyi, burasının 111. Və cavab D variantı olacaq. Növbəti sualımıza baxırıq. Bakı şəhərində günorta vaxtı şaquli cisimlərin kölgəsi özünə bərabər olan vaxt qütb gecələrinin başladığı enliyi müəyyən edin. Gəlin görək Bakı şəhərində nə zaman günəş 45 dərəcə bıçaq altına düşür. Biz bilirik ki, Bakıda günəş 45 dərəcə düşməlidir ki, şaquli cisimlərin kölgəsi özünə bərabər olsun. Deməli, bizə nə lazımdır? Günəşin zenitdə olduğu enlik. Deməli, 90 dərəcə düşür. Bunlar arasındakı fərq 45 dərəcədir. 40-dan da 45 çıxanda eləyir 5, mənfi 5. Yəni 5 cənub enliyi. Günəş 5 cənub enliyində zeniddədir. O zaman deyir, hansı enliklərdə qütb gecələri baş verər? 90 çıxılsın 5. Eləyir 85. 85 şimal enliyində qütb gecələri, 85 cənub enliyində isə qütb gündüzləri müşahidə edilməlidir. Növbəti. 12 şimal enliyi və 18 şimal enliyi və 22 şimal enliklərində günəş şüalarının bərabər bıçaq altında düşdüyü zaman günəşin zenitdə olduğu enliyi tapın. Bu rahat məsələdir. Deməli, 22 şimal enliyi və 18 şimal enliyi. Günəş zenitdə olması, bunlara günəş şüaları bərabər bıçaq altında düşməsi üçün günəş bunların tən ortasında olmalıdır. Ədədi ortası 22 ilə 18 cəmləyib ikiyə böləndə 20 edir. Yəni B bəndi. 13. Bakı şəhərinin yerləşdiyi enlik ilə günorta vaxtı günəş şüalarının maksimum və minimum düşmə bucaqları arasındakı fərqi hesablayın. Burada deyir ki, Bakı şəhərinin yerləşdiyi enlikdə il ərzində günəş şüalarının maksimum və minimum düşmə bucaqları arasındakı fərqi tapın. Biz bunu bir qayda olaraq demişik ki, mülayim işıqlanma qurşağında günəş şüalarının maksimum və minimum düşmə bucaqları arasındakı fərq 47 dərəcədir. 14. Ətəy dəniz səviyyəsində yerləşən nisbi hündürlüyü 2450 metr olan dağın təsvirində 5 horizontaldan istifadə edilmişdir. Kəsmə yüksəkliyi müəyyən edin. 5 horizontaldan istifadə edilib deyir və 2450 metrdir hündürlüyü. Kəsmə yüksəkliyi tapın. Belə olan halda nə edirik? 5-dən çıxırıq 1-i. Niyə 1-i çıxırıq? Bu 0-cı horizontalda eləyir 4. 2450-ni də 4-ə böləndə təxminən eləyir 600. Yəni C variantı. Bunu da yoxlaya bilərsiniz. Sonra 15-ci suala baxırıq. Doğru, yanlış. Mütləq hündürlük yalnız Baltik dənizindən hesablana bilər. Yanlışdır. Digər dənizlərdən də hesablana bilir. Yəni, əsas odur ki, Okeanın dənizi olsun. Yəni, Xəzər dənizindən məsələn hesablana bilməz. Çünki dəniz deyil, göldür. Okean səviyyəsindən aşağıdadır. Topoqrafik xəritələr onun coğrafi xəritələrdir, doğrudur. Kartoqrafik proyeksiyalarda yalnız xəritələr tərtib edilir, düzdür. Plan və qlobusda istifadə edilməz. Fiziki xəritələrdə yaşıl rəng çəmənlikləri bildirir, yanlış ifadədir. Yaşıl rəng ovalıqları bildirir, mütləq hündürlüyü bildirir. Göy dəniz səviyyəsinə uyğun gələn səthdir və yerin relyefi nəzərə alınmır deyir. Bu ifadə doğru ifadədir. Əks meridianların dərəcə qiymətlərinin cəmi 180 dərəcəyə bərabərdir. Bu da doğrudur. Bizə doğrudan doğru, yanlışdan yanlış lazımdır. 2, 3 və 4 variantını götürürəm. Düzgün cavab 2, 3 və 4. Altıncı suala baxırıq. Həqiqi sahəsi 900 kvadrat kilometr olan tarlanın xəritədə 36 santimetr təsvir edilmişdir. Və bu xəritədə şimal və cənub arasındakı məsafə 9 santimetrdir. Tarlanın şimalı ilə cənub arasındakı həqiqi məsafəni tapın. Rahatdır. Burada birinci miqyası tapmaq lazımdır. Miqyas bərabərdir kök altında 900 bölünsün 36. 936-ya böləndə 25 eləyir. 25-dən də kökdən nəsə çıxarırıq? 5. Deməli, miqyasım 5-dir. Və tarlanın şimali ilə cənubu arasındakı məsafə 9 santimetr təsvir edilir. 9 vur 5, 45. Yəni A bəndi olacaq. 17-ci suala baxırıq. A və B məntəqələri arasındakı məsafə 1 bölünsün 200 miqyaslı xəritədə 42 santimetr təsvir edilmişdir. B ilə C arasındakı məsafə bundan 1.5 dəfə çox olduğu nəzərə alaraq A ilə C arasındakı məsafəni hesablayın. Deməli, birinci A ilə B arasındakı məsafə
42 santimetrdir. B ilə C arasındakı məsafə isə bundan 1,5 dəfə çoxdur. Yəni 63 santimetr hesab edilir. A ilə C arasındakı məsafəni hesablayın. Cəmi eləyir 105. Onu da vururuq mediasa, yəni 2-yə eləyir 210. Yəni E variantı. 18. A və B arasındakı məsafə bir bölünsün 2 milyon 400 min miqyaslı xəritədə 12 santimetr təsvir edilmişdir. Miqyasın kəmiyyətini 2 dəfə kiçilsək, xəritədəki məsafə necə dəyişər? Miqyasın kəmiyyəti 2 dəfə kiçilirsə, xəritədəki məsafə artar. Nə qədər? 2 dəfə artar. B bəndi götürəcəksiniz. Yerin orbit müstəvisində meyilinin dəyişməsi nəticəsində Bakı şəhərində günəş şüalarının maksimum düşmə bucağı, yəni yay gündönümündə düşmə bucağı 69,5 dərəcə olmuşdur. Yerin orbit müstəvisində meyilliliyini hesablayın. Rahat. Birinci buradan tropiki tapmalıyıq. Bakı 40-da yerləşir. Bakıya günəş şüaları maksimum düşüb 69,5 dərəcə. Və günəş tropikdə zenitdədir. Görək hansı enlikdə zenitdədir. Yay gündönümü dediyinə görə bax bu bura tropik xəttidir. Deməli 90-dan çıxırıq. Eləyir 20,5 dərəcə. 40-dan da 20,5 dərəcə çıxanda edir 19,5 dərəcə. Deməli, tropiklərimiz 19,5 dərəcədən keçir. Bizdən soruşur ki, yerin orbit müstəvisində meyilliliyi nə qədərdir? 90 çıxılsın trop, 90 çıxılsın qütüb dairəsi, yerin meyilliliyi, yəni qütüb dairəsi bərabər idi 19,5-ə. İndi burdan da tapırıq ki, x nəyə bərabərdir? 90 çıxılsın 19,5, 70,5 edəcək. B bəndi. Tarlanın sahəsi 1 bölünsün 150 milyon miqyaslı xəritədə 13 santimetr təsvir edilmişdir. Tarlanın sahəsi 20% artarsa həmin xəritədə nə qədər artar? Burada asan qayda demişdik ki, heç bunu həll etmədən 12 santimetrdir. 12-nin 20%-ini artırıb üzərinə gəlsək kifayətdir. 12-nin 20%-i edir, deməli 2,4. 12-nin üzərinə 2,4 gələndə 14,4 santimetr edir. Yəni D variantı doğru variantdır. Bakı şəhərinin yerləşdiyi paralelin uzunluğunu müəyyən edin. Bakı şəhərində 1 dərəcəlik qövsün uzunluğunu bilirik. 85,4 kilometrdir. Onu sadəcə olaraq vurmalıyıq. Daha doğrusu burada 1 dərəcəlik qövsün uzunluğunu bildik ki 85,4-dür. Onu 360 dərəcəlik qövsə, yəni tam paralel çevrəsinin qövsünə vururuq. Düzgün cavabı alırıq. 30.744. 22. İki məntəqə arasındakı məsafə hansı miqyaslı xəritədə daha böyük təsvir edilər? Böyük təsvir edilməsi üçün miqyas da böyük olmalıdır. Burada da böyük miqyaslı xəritə Y variantı da verilmişdir. 23. Doğru fikirləri müəyyən edin. Nisbi hündürlük mütləq hündürlüyə bərabər ola bilər. Əlbəttə bərabər olar. Ətəyi dəniz səviyyəsində yerləşirsə olar. Mütləq hündürlük lazerini verilir ölçülür. Əlaqəsi yoxdur. Qütbə yaxınlaşdıqca meridianlar arasındakı məsafə azalır. Bu doğrudur. Horizontallar sıx çəkildikcə yamac daha meyillidir olmalıdır. Burada deyək daha az meyillidir. Olmaz. Plan və xəritələrdə relyef mütləq hündürlüyə əsasən tərtib edilir. Plan və xəritələrdə relyef mütləq hündürlüyə əsasən tərtib edilir. Düzdür. Miqyas və coğrafi koordinatlar xəritənin coğrafi əsasına aiddir. Xeyr, riyazi əsası olmalıdır. Doğru variantlar 1, 3 və 5 cavabı olacaq. Gəncə ilə Mingəçevir arasındakı məsafə müxtəlif miqyaslı xəritələrdə təsvir edilmişdir. Hansı xəritənin kəmiyyəti daha böyükdür? Kəmiyyəti böyükdürsə kiçik miqyaslı xəritəni soruşur bizdən. Kiçik miqyaslı xəritədə burada ikincidir, çünki məsafə daha kiçik təsvir edilir. Böyük miqyaslı xəritələrdə məntəqələr arasındakı məsafə daha böyük təsvir edilir. Kiçik miqyaslı xəritələrdə isə daha kiçik təsvir edilir. Ona görə burada düzgün cavab A bəndi olacaq. 22 iyun tarixində günorta vaxtı Günəş şüalarının düşmə bucağının 78,5 dərəcə olduğu enliklər arasındakı məsafəni hesablayın. Bunların da sadə toy hesablanma qaydasını qeyd etmişik müəllimlər. Deməli, hər hansısa 22 iyun tarixində Günəş 23,5 şimal enliyində zenitdə olur, yəni 90-dan düşür. Özündən həm şimalda, həm də cənubda müəyyən bir paraleldə 78,5 dərəcə bucaq altında görünür. 78,5 dərəcə. Bunları hesablayanda görə neçə dərəcə fərq var arasında? 90 çıxsın 78,5. Bu eləyir 11,5. Buradan da bura 11,5-dir. Buradan bura cəmi nə qədərdir? 23 dərəcə. 23-ü də vururam 111-ə.
İkinci də vururam 111-ə. 2553 olacaq. Yəni A bəndi. Bakı şəhəri ilə günəş şüalarının düşmə hızı 63.5 dərəcə olduğu vaxt günəşin zenitdə olduğu enliyi hesablayın. Bu rahatdır müəllimlər. Rahat üsulunu da qeyd etmişik. Düsturdan istifadə etmədən belə tapa bilərsiniz ki, Bakı qırmızı şimal enliyində yerləşir. Bura günəş şüaları əgər 63.5 dərəcədirsə, bizə zenitdə olduğu enlik lazımdır. Yəni 90 lazımdır. Onu taxmaqdan ötürü 90 çıxılsın 63.5. 26.5 dərəcə edir. 40-dan da 26.5 dərəcə çıxanda 13.5 dərəcə şimal enliyi edir. Əgər alınan cavab mənfi olsaydı, biz cənub enliyi götürə bilərdik. 26. 27-yə baxırıq. 50 şimal enliyində yerləşən və günorta vaxtı günəş şüalarının 50 dərəcə uzaq altında göründüyü nəzərə alaraq cənub tropik xətti üzərində günəş şüalarının düşmə bıçağını hesablayın. Rahatdır. 50 şimal enliyində günəş 40 dərəcə uzaq altında görülür. 40 dərəcə. Görək öncə günəş harda zenitdədir. Hardasa 90 dərəcədə zenitdədir. Buradan bura aralarındakı fərq nə qədərdir? 50 dərəcə. 50-dən də 50 çıxanda 0. Deməli, günəş ekvatorda zeniddədir. Deyir, bəs 23.5 cənubi enliyinə neçə dərəcə uzaq altında düşər? Burada bir x deyirik. Bunlar arasındakı fərq 23.5. 90-dan 23.5 çıxanda 66.5 dərəcə olur. C bəndi. Və yadda saxlamaq lazımdır ki, tropiklərdə günəş şüaları. Günəş ekvatorda zeniddə olanda tropiklərə günəş şüaları 66.5 dərəcə ilə düşür. Və yaxud da günəş tropikdə olanda ekvatora 66.5 dərəcə ilə düşür. 28-ə baxaq. Bakı şəhəri ilə 10 dərəcə cənub enliyi arasındakı məsafə 1 bölünsün 200 2 milyon 500 min miqyaslı xəritədə, yox 25 milyon miqyaslı xəritədə 22 santimetr təsvir edilir. Təhrifi hesablayın. Rahat. Bakı şəhəri 50-də 40-cı şimal enliyində yerləşir. Bu isə 10 cənub enliyində. Baxın bura deyirik 40. Bu da 10 cənub enliyi. Bu da şimal enliyidir. Aralarındakı fərq nə qədərdir? 50 dərəcə. 50-ni də vururam 111-ə. 55.550. Sonra deyir ki, bunlar arasındakı məsafə 5 tane sıfır silirəm. 250 miqyaslı xəritədə 22 santimetrdir. Görək nə qədər edir? 22-yə vuranda 5500. Arandakı məsafəni hesablayın. 55 olacaq. Burada 111.1-ə vurub 5555 əldə etmək olar. Üçün cavab A bəndi olacaq. 29. Bakı şəhəri ilə ekvator arasındakı ən qısa məsafə 1 bölünsün 22 milyon xəritədə 20 santimetrdir. Təhrif və xüsusi miqyası hesablayın. Yenə də rahatdır. Bakı şəhəri 40-cı şimal enliyində yerləşir. Ekvator 0-da. Bunlar arasındakı fərq 40-ı vururam 111-ə 4444 kilometrdir. Sonra deyir ki, bunlar arasındakı məsafə bu xəritədə 20 santimetr təsvir edilir. 220-ni vururam 20-yə. 4440. 4400 kilometr. Bunlar arasındakı olan fərq təhrifdir. Təhrifimiz də burada 44 kilometr edir. Sonra bizə deyir ki, xüsusi miqyası hesabını. Xüsusi miqyası taparkən bir dərəcəlik meridian qövsünə görə tapdığımız məsafəni bölürük xəritədəki məsafəyə, yəni 20-yə. Burada da düzgün cavab C bəndi edəcək. 29. Cənub tropiki ilə şimal qütb dairəsi arasındakı məsafəni hesablayın. Şimal qütb dairəsi 66.5 dərəcə şimal enliyində yerləşir. Cənub qütbü isə cənub tropik xətti isə 23.5 cənub enliyində. Müxtəlif olduğu üçün toplayıram 90 dərəcə eləyir. 90 da 111-ə vuranda 9990 kilometr olacaq. 31-ci suala baxaq. A və B məntəqələr arasındakı məsafə 180 dərəcə fərq var. Məntəqələr arasındakı 180 dərəcə fərq var. Deməli, bunlar əks meridianlar üzərində yerləşir. A və B məntəqəsində qütb ulduzunun eyni dərəcə uzaq altında görünür və aralarındakı ən qısa məsafə 1 bölünsün 30 milyon miqyaslı xəritədə 22.2 santimetr təsvir edilmişdir. Məntəqələrin yerləşdiyi paralelin uzunluğunu paraleli müəyyən edin. Rahatdır belə sual. 300-ü vurursunuz öncə 22.2-yə eləyir 60
dərəcə. Deməli, A və B məntəqələr müxtəlif meridianlar üzərində yerləşirlər. Qütbü aşmaqla da, yəni bu qütbdür, bu başqa meridian başqa. Bunlar arasındakı fərq 60 dərəcədir. Deməli, bura 90 deyirik. Buradan bura 30 dərəcədir. Buradan da bura 30 dərəcədir. 90-dan 30 çıxanda eləyir 60. Burada da 90-dan 60. Eyni enlikdə yerləşirlərsə, qütb ulduzu eyni bucaq altında görünür. Və aralarındakı fərq 180 dərəcə isə əks meridianlar üzərində yerləşir. Ona görə burada düzgün cavabımız elə 60 şimal enliyi olacaq. A və B arasındakı məsafə 1 bölünsün. 150 milyon miqyaslı xəritədə yox, 150 milyondur. 1 milyon 500 min miqyaslı xəritədə 5 santimetre təsvir edilmiş. Təqiq məsafəni tapın. 5 dənə sıfır silirik. 150, 150-ni 5-ə vuranda 2, 4, 5. Hə, 15 qalır. 15-i 5-ə vuranda 75 cavabı alırıq yebəndə. Bakı şəhərində qış gün dönümü günü günorta vaxtı günəş şüalarının düşmə bucağını hesablayın. Bunu əzbər olaraq bilirik ki, günəş şüalarının düşmə bucağı 26,5 dərəcədir. Əzbərləsək daha yaxşı olar, amma əzbərləməsək də hesablaya bilərik. Bakı şəhəri 40 şimal enliyində yerləşir. Və günəş isə 23,5 cənub enliyində zeniddədir qış gün dönümü günü. Bura günəş 90 dərəcə bucaq altında düşür. Bunlar arasındakı fərq nə qədərdir? Yəni əks yarımkürələrdə olduğu üçün cəmləyirik. Cəmi eləyir 63,5 dərəcə. 90-dan da çıxıram 63,5 dərəcəni. Bura eləyir 26,5 dərəcə. Düzgün cavab A bəndə olacaq. 34-ə baxırıq. Səyyah 180 dərəcəlik azimutla 8880 km hərəkət etdikdən sonra qərb istiqamətində 1708 km hərəkət etdi. Səyyahın çatdığı məntəqənin coğrafi koordinatlarını müəyyən edin. Bunu avtomatik 111-ə bölürük, 80 dərəcə edir. İndi baxın, burada bilirik ki, baxırıq ki, 20, 0, 20, 40, 0, 20. Deməli, bu da 40-da yerləşir. 40 şimal enliyində. Buradan 80 dərəcə cənuba gəlsə, gəlib çatır 80, 40 cənub enliyində. Sonra deyir qərb istiqamətində, bu istiqamətdə 1708 kilometr hərəkət edir. 1708 kilometri də bölürəm 40-cı paraleldə 1 dərəcəlik qövsün uzunluğuna 85,4-ə. Nə qədər edir? Bölürəm 85,4-ə. 20 dərəcə edir. İndi baxıram bura 0, 20, 40. Deməli 0, 20 bu da 40-dır. 40-dan 20 dərəcə qərbə gedəndə elə 20 şərq uzunluğuna çatır. Elə bu məntəqəyə çatır. 20 şərq uzunluğu 40 cənub enliyinə çatmış olur. ABCD xətti üzrə məsafə 13320 kilometr olduğunu nəzərə alaraq C və D məntəqələrinin yerləşdiyi uzunluğu tapın. Öncə 13320-ni bölürəm 111-ə, 120 dərəcə olduğunu tapıram. Və A'dan B'ye qədər 20 dərəcədir. Çıxıram 20 dərəcəsin. B'dən baxın 0'a qədər 40 dərəcədir. Bunu da çıxıram. Sonra C'dən 20'ye qədər 20 dərəcədir. Bunu da çıxıram. Yerdə qalır 40 dərəcə. 0'dan yerdə qalan buraydı da düzdür. 0'dan 40 dərəcə arasında. Deməli 40 şərq uzunluğunda yerləşir. Növbəti. Miqyası 1 bölünsün 500 min miqyaslı xəritədə iki məntəqə arasındakı məsafə 4 santimetrdir. Bu məntəqələr arasındakı hər iki məsafəni hesablayın. 5 bur 4 20 kilometr olacaq. Yəni A bəndi. Doğru fikri müəyyən edin. Azərbaycan fiziki səthinin sahəsi 86,6 min kvadrat kilometrdən çoxdur. Bəli, bu doğrudur. Elə ifadə budur. Xəritənin miqyası böyüdükcə daha böyük ərazilər təsvir edir. Yanlışdır. Daha kiçik ərazilər təsvir edir. Lakin daha dəqiq təsvir edir. Generalizasiya ilə xəritənin miqyası arasındakı əlaqə düz mütənasibdir. Xeyr, yanlışdır. Tərs mütənasibdir. Miqyas kiçildikcə generalizasiya artır. Respublikamız ərazisində günəş şüalarının maksimum düşmə bucağı 73,5-dən çox ola bilməz. Yanlışdır. Astarada daha çoxdur, Qubada isə azdır. Meridianlar arasındakı məsafə ekvatordan qütbələrə doğru azalır olmalı idi. Düzgün cavab A bəndini götürürük burada. 38. Hansı miqyaslı xəritədə miqyası 1 bölünsün 300 min miqyaslı xəritədə hansı çay daha uzun təsvir edilər? Təbii ki, burada hansı uzundursa o daha uzun təsvir edilər. Yəni B variantı Nil çayı. Aralarındakı orta meyillik 5% olan iki məntəqə arasındakı məsafə 20 kilometrdir. Məntəqələr arasındakı hündürlük fərqini tapın. 5%
Meyillik faiz bərabərdir. Məntəqələr arasındakı hündürlük fərqi bölünsün məsafə. Yəni 20 kilometr, 20 metr şəklində yazıram. Burasının 100%-ə. Buradan da yüzlər ixtisar gedir. 5-i vuranda 200-ə. Hə, 20 kilometr. 20 metrdir də. Bəli, 1000 metr hündürlük fərqi olur. Yəni C bəndi. 40. Bakı şəhərinin yerləşdiyi koordinatların tam əksində yerləşsəydi, aşağıdakı hansı hadisə baş verərdi? Bakı şəhəri indi yerləşir 40 şimal enliyində, onun əksisi 40 cənub enliyidir. İndi yerləşir 50 şərq uzunluğunda, onun əksisi 130 qərb uzunluğudur. Deyir, hansı hadisə baş verərdi? 22 iyunda ən qısa gecə müşahidə edilərdi. Bax, bu yanlışdır. Hal-hazırda o formadadır. Qrinviç meridianı ilə arasındakı ən qısa məsafə daha az olardı, əksinə daha çoxdur. Yay gündönümü günəş şüalarının düşmə bucağı daha kiçik olardı. Bəli, indikindən daha kiçik olardı. Ekvator xətti ilə arasındakı məsafə uzanardı, xeyr. Qütblərdən bərabər məsafədə yerləşərdi, xeyr. Bu testlərin də izahı bura qədər.